Arneya Ullin uşaq bağçalarında tədris prosesi iyunun 30-unda rəsmən başa çatır. Lakin bu il iyunun 30-u bazar gününə təsadüf etdiyinə görə proses iyunun 28-sində başa çatacaq deyə Uşaq Bağçaları Birliyinin direktoru Zaur Kərəmov Marneuli TV-yə müsahibəsi zamanı bildirib. Qaçqınlar məskənində bir bağça inşa olunur. Qızılacılı bağçası tam reabilitasiya olunur. Orada təmir işləri sona çatmaq üzrədir. Seretelli və Şulaver kəndinin uşaq bağçaları inşa olunur. Bugün 1256 nəfər uşaq bağçada tərbiyə alır. Məktəbə qədər hazırlıq qruplarında 649 nəfər uşaq təhsil alır. Bağçalar üçün yay tətili iyunun 28-də başlayır. İyun ayının 3-dən isə uşaqların bağçalara qəbulu başlayır. Qeydiyyatın ilk mərhələsi iyunun 28-nə dək davam edəcək. Avqustun 20-sində isə ikinci mərhələ başlayır ki, o da avqustun 31-nə dək davam edəcək. Marneuli bələdiyyəsində ümumilikdə 14 uşaq bağçası var ki, onlardan 11-i fəaliyyət göstərir. 2023-24-cü tədris ilində ümumilikdə 1892 uşaq qeydiyyatdan keçib.